İzleyicilerimizi salamlayan mövzumuz riyazi rəqqasdır. Və yaylı rəqqasa baxandan sonra riyazi rəqqası görəcəksiniz ki, demək olar ki, eyni anlayışlardır. Nədir riyazi rəqqas? Uzanmayan, çəksiz sapdan asılan yükdür. Yəni, elə sapdan asılır ki, o uzanmır. Və onun çəkisi o qədər kiçikdir ki, onun çəkisini ne eləmirik? Nəzərə almaq. Deməli, uzanmaya çəksiz sapdan asılan bir yükdür. Deməli, bizim bir yükümüz var. Bu yük nə edir? Tırazlıq vəziyyətindən çıxardırıq. O başlayır rəqs etməyə. Rəqs etməyə. Tələbə başa düşür ki, bax, bu A nöqtəsində ona aşağı doğru yönəlmiş ağırlıq qüvvəsi, yuxarı doğru yönəlmiş gərilmə qüvvəsi təsir edir cismə və bunlar bir-birini nə edir? Tarazlaşdırır. Və cisim sistem tarazlanır. Aha. Lakin bunu digər nöqtəyə keçirəndə ağırlıq qüvvəsi və gərilmə qüvvəsi bir-birini nə edir? Tarazlaşdırmır. Yəni, bunları tarazlaşdırmaq üçün əlavə bir dənə var? Bizim öz qüvvəmiz var. F qüvvəsi, yəni bunu neynəmişik burada? Dağıtıb saxlamışıq. Buraxan kimi, bu F yığışan kimi tarazlıq pozulur. Bu başlayın neynəməyə? Rəqs eləməyə istəyir. Və dərk ediriksə, biz bunu tarazlıq vəziyyətindən çıxaran kimi rəqqasın yerdən olan yükünün, bax, bu M kütləli bir yükü var rəqqasın. Və L uzunluğuna malik olan bir sapı var. L sapın uzunluğudur. M asılan yükün kütləsidir. Asılan yükün kütləsidir. Sapın uzunluğun vahidi metrdir. Yükün kütləsinin vahidi kilogram. Biz başa düşürük ki, bunun yerdən olan müəyyən bir nəyi var idi? H hündürlüyü var. Ona H A deyir. A nöqtəsində hündürlüyü var. Biz bunu kənar digər nöqtəyə çəkəndə onun hündürlüyü olur nə? H deyək ki, B. Yəni, hündürlüklər arasında nə yaranır? Fərq yaranır. Yəni, biz bunu kənara çəkəndə ona potensial, əlavə potensial enerji vermiş oluruq. Və cismi buradan buraxanda onun əlavə verilmiş potensial enerjisi tarazlıq vəziyyətinə doğru getdikcə nəyə çevrilir? Kinetik enerjiyə çevrilir. Nəticədə kinetik enerji artır. Potensial enerji azalır. A nöqtəsinə çatanda potensial özünün minimal qiymətini alır. Kinetik enerjisi özünün maksimal qiymətini alır. Və cisim öz sürətini saxlamağa çalışır. Burada A nöqtəsində dayana bilmir. Ətalət qüvvəsinin hesabına hərəkətini nə edir? Davam etdirir. Hərəkətini davam etdirdikcə onun kinetik enerjisi azalır. Əvəzində o çevrilir nəyə? Potensiala. Potensial artır. Və gəlib S-yə çatanda potensial maksimum olur. Kinetik sıfır olur. Minimum yuxamiyyətlə sıfır olur. Yəni, əgər burada havanın sürtünmə qüvvəsini nəzərə almasaq, tam mexaniki enerjinin saxlanma qanununa görə kinetik potensiala, potensial kinetikə çevriləcək. Bu rəqs sonsuz davam edəcək. Lakin reallıqda bu hərəkət zamanı havanın sürtünmə qüvvəsi də var və sürtünmə nəticəsində cisimlər deyir, qızır və tam mexaniki enerjinin müəyyən hissəsi daxil enerjiyə gedir.
ve tam mekanik enerji başlayır azalmama. Bu o demeydi ki, mən cismi B nöqtəsindən bıraksam, o bir rəqs etdikdən sonra növbəti rəqsə o B'ye yeniden çata bilməyəcək. Ondan daha aşağıda qalacaq. Növbəti rəqsə daha da aşağıda. Növbəti rəqsə daha da aşağıda. Ən axırda nə edəcək? Dayanacaq. Yəni biz bunu dərk eləməliyik. Hər dəfə onun müəyyən hissəsi nə edir? İtir. Bu bir faktdır. Aha. Və rəqs sönəndir. İndi bizdə burada nə maraqlandırır? Maraqlandırır bu rəqsin dairəvi tezliyi. Maraqlandırır adi rəqs tezliyi periodu. Nədən asılıdır və necə tapılır? Fikir verir sizə bu hərəkət qövs üzrə hərəkət edir. Bu çevrə üzrə hərəkətin müəyyən bir hissəsidir. Və mən çevrə üzrə hərəkətdən bilirəm ki, təcil omega kvadrat vur R'dir. R burada nədir? Çevrənin radiusudur. Bunu o, bura tədbiq eləyəndə R'in yerində nə deyərim? L. Yəni A nəyə bərabərdir? Omega kvadrat vur L. L burada safın uzunluğu. Və mexaniki rəqsin düsturlarını yadımıza salsaq. Mexaniki rəqsin düsturu nə idi bizdə? Məsələn, AM bərabər idi sürətin maksimal qiyməti. XM vur omega kvadrat. VM bərabər idi XM vur omega. Eləmi? Bu düsturlar yadımıza yəqin düşür. Bunlar hardan idi? Mexaniki rəqsin. Bu həm riyazi rəqqasa keçərlidir, həm yaylı rəqqasa keçərlidir. Bütün hallarda bu düsturlar doğrudur. Hə, indi biz isə nəyi tapmağa çalışacağıq? Omega. Ki görək bu omega bizdə nədən asılır? Digər tərəfdən, mən başa düşürəm ki, təcil, o buradakı təcil, cismin çəkisinin hesabına yaranır. Yəni bu cismin çəkisinin hesabına bu sistemə yığır, təcil alır. Yəni o A'nın yerinə çəkinin nəyə nisbəti yaza bilərəm? Cismin kütləsinə nisbət. Bu haradan çıxır? Newtonun ikinci qanununa görə. Cismə təsir edən qüvvələrin əvəzləyicisinin bu cismin kütləsinə nisbəti nəyi verir? Təcil verir. Mən bunu bilirəm. Yaxşı. Təzinin yerinə yaza bilərəm? P bölü. Bərabərdir nəyə? Omega kvadrat F. Buradan omega-nı neynəsək? Tapsaq. Omega kvadrat nəyə bərabər olacaq? P bölünsün. Çəki bölünsün. Evet, bu kitabda yoxdur. Deyim ki. Aha. İndi burada hallara böləcək. Çəkin düsturu axı dəyişə bilər? Necə yəni dəyişə bilər? Bir, sükunətdə, əgər sistemin özü sükunətdədirsə, yəni bu hərəkət edirsə, P-ni yerinə yazıram. MJ. Əgər, deyək ki, A təziri ilə sistem özü bütöv sistemdən söhbət edir. Bu, etfat sükunətdə deyil. Sistemin özüdür. A təziri yuxarı gedirsə, olur M vurulsun. J plus A. Digərində, J plus A. Biz, əziz tələbələrin, birinci sükunətdən başlayaq. Yəni, sistem özü, rəqqas özü heç yerə getmir. Onda düstur nədir orada? MJ. M-lər nəyəcək? Omeqanın kvadratı üçün J bölü. Deyərsə, mənim bunların heç birini anlamadım. Anlamasam da olar. Bizə əsas düstur budur. Omeqanın kvadratı J bölü L-dir. Buradan omeqanı tapsam, nəyə bərabərdir? Onda tezlik bu 1 bölü 2 pi kökdə j bölü idi. Period l bölü j. Bunları əzbərləməliyik.
Əgər sistem müəyyən təcillə şaquli istiqamətdə yuxarı hərəkət edirsə, yəni A yuxarı üzürsəm, yuxarı yönəlmiş A təcillə hərəkət edirsə, bu J-lərin yerində hamısında nə deyənəcək? J plus A deyənəcək. Amma məsləhət görədim bu P-ni unutmayasınız. Çünki elə misallar olacaq ki, gələcəkdə o P-dən biz istifadə edəcəyik. Çəkil tamamilə dəyişik üsullarını tapılacaq. Və ya belə deyə bilərik. Aşağı 7-də bu düsturlarda nə olacaq? Yəni təcil aşağı yönəlir. Sistemin özü aşağı getməsə də olur. J çıx A böl L. Kökün altında J çıx A böl L. 1 böl 2 pi. Kökün altında J çıx A böl L. Və 2 pi kökün altında L bölünsün J. Bu düsturlara fikir verən adam nəyi müşahidə edir? Mən qrafikləri ayrı-ayrı çəkməyəcəm. 6 qrafiki birində çəkəcəm. O müşahidə edir ki, period, rəqs tezliyi və dairəvi tezlik asılan kütlədən asılı deyil. Yükün kütləsindən asılı deyil. Yəni, misal qoya bilərik. Yəni, burdan 1 kilogramlıq yük astıq. Bunun periodu oldu 3 saniyə. 1 kilogramlıq yox, 10 kilogramlıq yük asında period neçə olacaq? Yenə də eyni olacaq. Yəni, və ya bu sallanır, mən üstünə çıxdım, mən də başladım oyna bilir deyirlənməyə. Heç bir anlayış dəyişməyəcək. Yəni, kütlədən asılıq... Yox, burada 3 dənə qrafik. Digər tərəfdən, biz düsturlardan baxırıq ki, burada heç amplitudundan da asılıq yox. Bu nə deməkdir, yəni amplitudundan asılıq yox? Yəni, mən bunu götürüb dartıb, buradan buraxdıq. Buradan başlasa rəqs eləmək, periodu 3 saniyədirsə. Onu buradan da buraxsam, yenə də periodu 3 saniyədir. Yəni, bu periodu təyin edən bir yaylı rəqqasın bütün sistemin özünün aşağı yuxarı getməsinin təcili hərəkətidir. Bir də sapın uzunluğudur. Yəni, bu iki amil təsir edir perioda. Qalan digər faktorlar təsir etmir. 6 dənə qrafik, hansılar? T-nin x-əminin asılığı, nü-nün x-əminin asılığı, omeqanın x-əminin asılığı, T-nin m-nin asılığı, nü-nün m-nin asılığı, omeqanın m-nin asılığı. Hamısı nədir? Aslı deyil. O ki, qaldı enerji çevirmələri. Bu, tamamilə yaylı rəqqası olan kimidir. Yəni, yaylı rəqqasa baxın. Oradan təyin edin. Yəni, nümunə üçün adlara baxaq. B-dən A-ya hərəkət necə hərəkətdir? Artan tərzillə yavaşıyor. Tarazlıq nöqtəsindən kənara doğru hərəkət belə edəmiş. Yaxşı, bəs tərsinə ya B-dən S-yə ya B-dən S-yə dedik. S-dən A-ya ya B-dən A-ya hərəkət necə hərəkət? Azalan tərzillə eyni növ hərəkət. Harada tam enerji çoxdur? Əgər hava müqavimət qüvvəsi nəzərə alınırsa, hər yerdə eynidir. Harada kinetik enerji çoxdur? Burada. Yəni, bizdə yenə 2 dənə komanda var. 1. Sürət, impuls, kinetik enerji. Bu bir komandadır. Digər komanda nə idi? Təcil, qüvvə və potensial enerji. Yəni, bunlar çox olan yerdə bunlar azdır. Bunlar çox olan yerdə, bunlar azdır. Yəni, biri udanda, digəri uduzdur. Yəni, bu yaylı rəqqası da bunlar var idi. Riyazi rəqqası da bunlar neynə deyik? Tək olmalıq. Əvvəlki düsturlar yenə də kəsərlidir. Yəni, omega düsturu nədir? 2 pi nü. Omega düsturu nədir? 2 pi bölü t. Heç bir düsturda dəyişiklik yox. Və salam, dayandıra bilərik.